Gördünmü üç çevirəni, malından azacıq verib sonra heç verməyəni? Məyər o qeybi bilirmi ki, bunu görsün? Yoxsa Musanın səhifələrində olanlar barədə ona xəbər verilmədi? Məyər vəfalı olan İbrahimin səhifələrində olanlar barədə ona bildirilmədi? Heç bir günahkar başqasının günah yükünü daşımaz. İnsan can atdığı şeyə nail olar. Əlbəttə, onun can atdığı əməl ona nəsib olacaqdır. Sonra da ona bunun əvəzi tam veriləcəkdir. Son dönüş sənin Rəbbinədir. Güldürən də, ağladan da odur. Öldürən də, dirildən də odur. O, insanlardan və heyvanlardan biri erkək və biri də dişi olmaqla iki cüt yaratdı. Axıdılan bir nütfədən.